Parabéns. Tatiana Mendonça. Mendonça. Rayonumuzda bütün torpaqlar əhaliyə verildi, fermer təsərrüfatları yaradıldı və bununla əlaqədar olaraq kənd təsərrüfatını daha da inkişaf elətdirmək üçün rayonumuzda 2014-cü ilin sentyabr ayından tikinti işlərinə başlanılmışdır və bu il avqust ayında tikintinin tam başa çatdırılması nəzərdə tutulmuşdur. Həmin tikintinin başa çatdırılmasından sonra rayonumuzda 10-12 nəfər yeni iş yeri yaradılacaq və əhalimiz, mütəxəssislər işə cəlb olunacaq.